Kürdəmir rayonunda 186 fərdi yaşayış evinin olduğu Axtaçı, Qarabucaq və Qocalı kəndlərinə təbii qaz verilib. Beləliklə də bu il rayonda artıq 9-cu yaşayış məntəqəsi qazlaşdırılıb. Ümumilikdə isə Kürdəmir şəhəri də daxil olmaqla 62 yaşayış məntəqəsindən 53-ü və ya rayon əhalisinin 82,3% mavi yanacaqdan istifadə edir. Axtaçı, Qarabucaq və Qocalı kəndlərinin qazlaşdırılmasında 25834 metr müxtəlif diametrli polad və polietilen borulardan istifadə olunub. Bütün yaşayış evlərinə mexaniki qaz sayğacı və fərdi tənzimləyici quraşdırılıb. Kəndlərə təbii qazın verilməsi təntənəli mərasimlə qeyd edilib. Rayon mərkəzindən 55 km məsafədə yerləşən Axtaçı, Qarabucaq kəndində keçirilən açılış mərasimində çıxış edənlər sakinlərin sevincinə şərik olduqlarını bildirərək regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramının uğurla yerinə yetirildiyini, Respublikamızın hər yerində olduğu kimi Kürdəmirdə də mühüm sosial layihələrin ardıcıl həyata keçirildiyini diqqətə çatdırıblar. Vurğulanıb ki, Prezident İlham Əliyevin göstərişi ilə Azərbaycanın hər bir bölgəsində, o cümlədən Kürdəmirdə, bütün yaşayış məntəqələrinin qazlaşdırılması sürətlə davam etdirilir. Hazırda rayonun 5 kəndində, Muradxan, Çölqubalı, Carlı, Mollakənd və Türkiyədə yaşayış məntəqələrində müxtəlif diametrli qaz xətləri çəkilərək qazlaşdırma işləri aparılır. Yaxın vaxtlarda həmin kəndlərə də mavi yanacaq veriləcək. Qalan 4 yaşayış məntəqəsi də ilin sonuna dək qazlaşdırılacaq. Mərasimdə çıxış edən kənd sakinləri insanlara, onların sosial qayğılarına göstərilən diqqətə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Sonda rəmzi məşəl alovlandırılıb, kəndlərə təbii qaz verilib. Gülü Əliquliyeva, Rəşid Rəşidov, Dünya TV.